Hazreti Aleyhisselam buyurur, elədiyin köməyi səndən kömək istənilmədən elə. Onda 100% fəzilət əldə eləyəcəksən. Dedilər, ağa, istəniləndən sonra eləsək. Dedi, yaxşı işləyir, amma fəziləti 50% düşəcək aşağı. İndi bəziləri də buna adət eləyiblər. Görür, birinin ehtiyacı var, gözləyir ki, gəlib ağız açsın. Yox, bu kişi işi deyil. Yaxşı iş deyil. Görürsən ehtiyacı var, yadaşıqda. Hətta istəsə də sənə savab verəcəklər, amma 100-ün 50'sin. Həzrət Əli deyir, 50% dərhal fəzilət düşür aşağı. Bunu elə vaxtında öz xoşunla elə də. İmamlar bu cür eləyiblər. Görəsən, biz nə qədər oxşayırıq İmam Kazım Əleyhisselam. Bir gün biri gəldi İmam Kazım Ağa yanına. Dedi ki, ağa, siz Allah'ın qapısısınız da yeryüzündə ki, bu cürdür da İmam Məsumlar Allah'a gedən qapıdırlar da bizim üçün. Dedi, siz Allah'ın yeryüzündə